Həqiqətən də böyük bir faciədir ki, oğlu doğulan gün Feyruz yoxa çıxıbdı. Ya gələn ili atam yoxa çıxdı. Deməli, mən bir şey qeyd etmək istəyirəm. Tatyana'dan söhbət gedir. Hansı ki Feyruzun sevgilisi olub. İndi sizə bir şok xəbər verim. Tatyana əslində ilk Səfərin sevgilisi olub. Səfər kimdir? İç nə olur, Xoşqınav xanım? Səfər adında kişinin sevgilisi olur. Sevgilisi olur. Səfərin evinə ilk dəfə Feyruzu kim aparıb? Eldar. Səfərin evinə ilk dəfə Feyruzu Eldar aparıb. Amma Eldar təkcə Feyruzu aparmayıb. Eyni zamanda Vazehi də, Feyruzun kətçisi Vazehi də həmən qrupa Eldar aparıb. Və günlərin bir günündə Feyruzu da ora aparır. Feyruzla Tatyana'nın tanışlığı elə başlayır. Tatyana kuryer kimi istifadə edilir. Gedir, gəlir, hər dəfə malı Tatyana gətirir və belə Feyruzla onun arasında sevgi, roman başlayır. Sonra da bildiyiniz kimi Tatyana yoxa çıxır və Feyruz da Tatyana'nı axtarmaq üçün ora gəlir. İndi gerisinə keçək. Gəlin, biz ilk öncə Tanya'nın yoxa çıxmasına diqqət edək. Əməkdaşımız Tatyana'nın keçmiş sevgilisi Səfərlə görüşüb. İzləyək. O Səfər ki, Eldar da, Feyruz da axırıncı dəfə ora gedibdilər. Görüş kimlə olacaqdı? Eldarla və Səfərlə. İzləyək. Nazarov Səfər Məhəmmədoğlu, 1971 təvəllüd, Xocavənd rayonundanam, 91-ci ildən burada yaşayıram. Qardaş, Feyruzu tanımağa bir sənət əydim, mən Feyruzu yaxşı tanımıram, mən Feyruzun adını eşitmişəm. Mən bu növrədə yaşayırdım, Abakanla oranın arası haradasa 120 kilometrdir də, bax belə götürəndə. Oradan da bir dənə uşaq var idi, uşaq dəndə o mənim üçün uşaqdır, ona görə ki, o Həqiqətən də uşaqdır, Tani adında qız idi. Eşitdim ki, bildim ki, Feyruz adında bir dənə oğlan Tani ilə yaşayır. Feyruz birinci sizin evə gəlib, burada Tani ilə tanış olur. Yox, qardaş, yox, qardaşım, yox, yox, yox. O yalan söhbətdir, onu kim deyirsə bu yalan olan söhbətdir. Mən yenə deyirəm ki, mən Feyruzu görməmişəm ki, hələ bir burada gələ, hələ burada da tanış olun. Tanyanı xatırlayırsınız? Bəli, bəli. Nagorno 41 ünvanını hər halda bilirsiniz. Bilirəm. Burası da çox yaxşı tanışdı. Çox yaxşı tanışdı, bilirəm də o Eldarın yaşadığı ünvandır. Siz ondan bir yerdə Tanyanla görüşə getirsiniz. Tanyanla orada bir yerdə görüşə getməmişik. Orada görüş sadə olmuyor, prosto... Orada Eldarla Tatyanın arasında münaqişə baş verib. Yox. Siz orada olmuşsunuz? Mən orada olan müddətdə Eldarla Tanyan arasında söhbət olmuyub. Girmişik. Biraz da bazarlıq eləmişik. Eldarla öz əkin görüşmüşük. Biz görüşmüşük Kosmosda. Girmişik magazinə. Magazindən aynı oyunu alıb gəlmişik bunlara. Tanya da burada. Salam məlöküm, məlöküm salam. Və salam ayrı söhbət olmuyub. Oturub Raisa bizim qabağımıza bir çay qoyub, çay içmişik. Ora-bura söhbət çox özün öldür. Ona görə ki, mən tələsirdim. Həqiqətən də tələsirdim mən. Evə tələsirdim, ona görə ki, ad günü olmalıydı bizdə. O da deyir ki,
Bəs biraz dayana bilərsən mi Eldar'da? Dedim yox kardeşim, mən dayana bilmərəm. Onda götdüm apardım mən bunları vağzala, avtobus vağzalına. Orada saxladım maşını, özüm də oturdum. Maşının önündə onları düşürtmədim nə maşından, onlar oturdular maşında. Oturdum mən taksiye çıxdım, geldim beləm yerə. Ondan sonra az gün keçirdim, o aradan da iki gün keçəndən sonra götdüm maşınımı, götdüm öz maşınımı. Qaçdım, geldim. O düz türmeye düşənə qədər mən onda bilmirdim ki Taniya hardadır, nə tərdir, nə tərdir. Uje türmeye düşəndən sonra mən uje dedilər ki bəs belə-belə Taniyanı meydin tapıblar. Taniyanın ölümündə mənim ondan xəbərim yoxdur qardaşım. Bir vaxtı mən türmədə olanda dedilər ki Taniyanın meydin çıxıb ondan sonra Eldarı tutdular saldıra içəri 2 aydır, 3 aydır. Föhrüzə görə, ya Eldara Hüseyə Taniyə görə mən orada yenə deyirəm istidakda Föhrüz adı çəkilməyib. Orada Taniyanın məsələsi gedib. Orada da mən nə təri var o söhbəti demişəm. Taniyanın ölümündə adı çəkilən Kamil deyilən şəxs var. Bəli. Aha, Kamil öldürüb Taniyanı yox. Qardaş, mən bilmirəm o öldürür, kim öldürür. Vallahi billah mən bilmirəm. Kamil ölmüyü var, Kamildən soruşun görəndə kim öldürdü onu. Nə qorun 41-də mən sənə atxız elədim olmamışam. Olmuşam. Ancaq mən orada Kamil görməmişəm. Mən orada görmüşəm Eldarı, mən orada görmüşəm Taniyanı. Mən durum deyim Kamil apardı öldürdü onu, Eldar apardı öldürdü onu. Görməmişəm, mən görsəydim vallahi özüm görüm xoş qadam qarma deyərdim. Gördüyüm işlər var, öz işimdən deyirəm, ha pis işlərim yox. Mən onu öz aləmdən başqa mən heç kimə danışmıram. Yəni nəyisə gizləyirsiniz. Nə gizləməliyəm, mən heç kimə danışmıram, bilsən nədir? Nəyə görə mən məsələsi gördüyüm nəyisə varsa məsələsi gedib kiməsə deməliyəm mən bunu. Nə görmüsünüz da? Taniya Eldarın yanında nə edirdi? Və Səfər narkotik üstündə həbs olunubdu. Deyir ki, mən orada olmamışam. Necə? Necə? Atam, anama iki səfər olduğu barədə məlumat verib. Anlamadım. Bəli, orada deyib, Abakanda iki səfər adlı adam var. Onlardan yana görüşürük, tanışdığımız var. İndi bu da deyir ki, Feyruzu tanımıram, yana yalan danışır. Yalan danışır. Atama bu arada, yani atam anama məlumat verirdi, hər gün danışırdı. Dost kimdir, tanış kimdir, görüşdükləri kimdir. İnandırmağa çalışmağı. Bunun da əli var. Səfərin. Bəli. Orada verilən son. Eldarla Səfər şərik olublar. Səfərin indi də deyirlər, Eldarla Ağcabəddə şərikliyi var. Bəli. Yəni bizə belə bir məlumat çatır. Kim verdi onu? Kətdə belə bir söhbət gedir. Yəni, Səfər Ağcabədlidir və Eldarla işbirliyi var. Ağcabədidəki biznesləri nədən ibarətdir? Onu da fermer deyirlər də, bu mal, qara, belə bir şeylər deyirlər. Tatyananın ilk sevgilisi Səfər olubdur. Eldar Feyruzu götürüb Səfərin evinə gedir. Tatyana ilə Feyruzun görüşü Səfərin evində və sonraki əlaqələri haqqında danışacağım. Səfər ümumiyyətlə Eldar və Feyruzla bağlı daha nələri bilirdi? Bir dizi, izləyək. Nə görmüsünüz da? Bu iş barədə demirəm mən. Tamam. Ha, Eldar'la əlaqələriniz. Eldar'la da yenə də, Eldar'la əlaqə deyəndə Eldar'la salam mələküm, mələkümə salam. Sizin bir yerdə işbirlikləriniz olub da, o işbirliklər haqqında... Hansı işbirliklər deyəsəm, qardaşım? Sizdə siz hansı işbirliyi nəzərdə tuturam? Sən yenə deyirəm ki, mən onu bilmirəm. Yox, narkotik satışı bir yerdə olmamısınız? Yox, yox, yox. Mən narkotiklə bir sənət edirdim. Mən narkotiklə Eldar'la bir yerdə heç bir vaxt hərəkət eləməmişim. Eldar'la mənim aramda narkotik söhbət olmayıb. Siz bir neçə dəfə saxlanılmışsınız? Ola bilməz. Sizin mən dosiyanızı oxumuşam, yəni? Yox, mən saxlanmışam Eldarsız. Mən narkotik üstündə düşmüşəm türməyə. Mən yatmışam, çıxmışam ilə. Amma Eldar'ın orada Eldar söhbət olmayıb. Mən bilmirəm ki, Eldardır, Fazidir, nə primir.
taniyadı, kimi demiş o, bilmirəm ki bunlar ne işle məşğul olurlar, kurban olum, ben ne bileyim bunlarla ne işle məşğul olurlar, bana lazımdır bu şey. Bilsen ne tərdi, rəhmətli ki, o şey, Fazi öldü diyor. Eldəniz. Rəhmətli Eldənizi, ya da Eldənizi yaxşı tanıyırdım ben, Eldənizi de yaxşı tanımışam. Eldəniz de məsələsi, Eldarla bir iki nəfər gəlib bizə gediblər. Mən türmədə olan vaxtı yenə də bu şey önündə Eldar çıxmışdı. Bahisçi oğlunu apardılar, öldürdülər. Bilmirəm. Bu da Amitdən gedir. Hə, Amitdən. Biraz orada nə bilim, dələduzluq eləyiblər, eləmiyiblər, bilmirəm. Nə tərsə götürüb basıblar, maşına götürüb aparıblar, yoxa çıxmışdı. Mən onda türmədə idim. Mən onu türmədə eşitmişəm. Hara aparıblar, nə tərəf aparıblar. Ondan sonra gedib onu Askırsq rayonundan tapmışdılar. Yandırıblar, nə qayırıblar, nə təriblər, morqdan da gedib çıxardıb aparıblar, yola salıblar, çıxıb gedir. Sizcə Eldarın həyatı oldu? Nəyə görə ölüb? Hə, eşitmişəm ki, biz türmədə olan vaxtı Larisa özün asıb. Nə eşitmişdiniz Feruz adda? Qardaş, başva dönüm, qurban olum sizə. Mən Feruz adda, bir sənə təhədi, yenə deyirəm ki, həmən adda mən adamın adını eşitmişəm, mən onunla üzbəyüz olmamışam. Eşitdiyimə görə də, eşitdiyimə görə ancaq bilirəm ki, Föruz Taniya ilə, o mənim yerim Taniya yoxdur, onunla sivilizaz olublar. Neyin illər yaşayacaqlar, yaşamayacaqlar, iş görürlər, görmürlər, mənim ondan xəbərim olmuyor. Yenə deyirəm ki, mən əgər Föruz barədə nəyəsə bilərəmsə, demərəmsə ilə, onda mən çox pis adam ola bilərəm. Mən Föruz barədə heç bir şey bilmirəm. Mən nə bilim, hara getdi, nə tərcih etdi, hara gedə bilər, Amerikaya gedib, İngiltəriyaya gedib, yoxsa hardadır, sağdır mı, Allah eləsin, tək ki, Allah eləsin, sağ olsun adam. Bir dənə özündən dəyən oğlan deyə bilməz ki, bugünkü gündə gəlin mənim üzümə deyə bilməz ki, sən bilirdin ki, məsələsi Eldardır, Föruzdür, Taniyadır, Vazidir. Mənim orada Taniya ilə söhbətində mənim adım adlanır. Ona görə ki, mən nə təri görmüşəm, nə orada mənim, nə rol oynamışam, mən onda istintak gedəndə, qardaşım, mən orada demişəm. Prosesin istintakta dediğinizden indiki səhv düşürüyor, ona göre. Kardeş, hansı bir səhvim səhv düşürüyor, onu maddeyi başa dönüm. Mən o bəlkəs, o səhvi bəlkəs nə tərsə düzəldə bilərəm mən? Deyirsiniz ki, 4 nəfər çıxmışsınız. Yox, kardeş. Ay, kardeşim, yenə deyirəm ki, o 4 nəfəri, 5 nəfəri bilmirəm kim ortaya soxub, nə tər o dokumentlərdə yazılıb. Mən özümün dediyimi sizə deyirəm, getmişəm Nagornaya. Nagornada olub orada Taniya, bir də rəhmətli Laris olub. Eldarla da mən girmişik. Bir istəkən çayışmışıq, ora bura, ondan sonra gətirib onları qoymuşam. Mən avtovağzalda özüm çıxıb getmişəm evə. Taniyanın sevgilisi olub. Hansı ki indi imtina edir. Taniyanı ümumiyyətlə tanımadığını deyir. Hansı ki Eldar Feyruzla da Vazehlə də, Vazeh Feruzun kəndçisidir, tanış edibdir, onlar bir qrup olubdular və məncə ispatlamağa ehtiyac yoxdur, səfər narkotik üstündə də həbs olunubdur. Və qeyd edeyim ki, adı çəkilən Vazeh, hansı ki burada imtina edirdi. Siz niyə danışmırsınız, əvəzinizə mən mi danışacaq? Bəli, xoş gələm xanım. Onlar boynuna götürmürlər, amma ki, onlar da günahkar. Yəni ki, mənim atamla tez-tez görüşürdülər. Elə bu danışan səfər də atamla tez-tez görüşürdü. Xoş gələm xanım. Nə qədər vazih dansa da, mənim yoldaşımdan şərik olub. Eldar da onlardan bir yerdə olub. Səfərin də adı hallanırdı, eşidirdim hamısını. Siz bilirdiniz ki, o həyat yoldaşınız narkotik. Xeyr, xeyr, bilmirdim. Bəs hardan bilirsiniz ki, Vazeh ilə şərik olub? Mən heç Vazeh ilə narkotik satdığımı bilmirdim. Amma yoldaşım deyirdi ki, Vazeh ilə şərikəm. Bu həmişə, yəni, Rusiyaya çörək də alacaq, qazanc da alacaq, gedirdi. Mən amma bilmirdim nə ilə məşğuldular bunlar.